Rusiyanın Dorj telekanalının burada ve indi verilişinde ermenilerin Qarabağı boşaltmaları ve torpaqlarımızın işğaldan azad olunması ile bağlı mövzu müzakirə olunub. Dağlıq Qarabağdan Ermənistan silahlı qüvvələrinin çıxarıldığını ve 30 ilə yaxındır ki, evlerinden uzaq düşmüş azərbaycanlıların yurtlarına qayıtmalarını deyən verilişin aparıcısı Pavel Lapkov bugünlerde Füzuli rayonunda bir neçə azərbaycanlının tank əleyhinə minaya düşməsi xəbərinə də toxunub. Verilişə birbaşa Azərbaycandan qoşulan kanalın digər əməkdaşı Vladimir Ramenski isə əvvəlcə Qarabağa səfəri barədə təəssüratlarını bölüşüb. Azərbaycanlıların işğaldan azad olunmuş evlərinə dönmələri üçün müəyyən vaxt lazımdır. Həmin ərazilər minalardan təmizlənməlidir. Dağılmış evlər, su, qaz sistemləri bərpa olunmalıdır. Burada olduğum müddətdə Füzuli və Ağdam şəhərlərini ziyarət etmişəm. Ağdamın tamamilə dağıldığını və orada demək olar ki, bir dənə də evin qalmadığını deyə bilərik. Ora jurnalistlər dəvət olunub və onlara müəyyən edilmiş yerlərdən kənara çıxmamaları tapşırılıb. Belə ki, digər ərazilər hələ ki minalardan təmizlənməyib. Biz burada ərazilərin necə təmizlənməsini, sapörlərin necə işlədiklərini gördük. Statın sonu. Bundan sonra Ramenskinin Ağdamla bağlı hazırladığı sujet efirə təqdim olunub. Mən hazırda Ağdam şəhərindəyim, amma indi bura daha çox Ruhlar şəhəri adı uyğun gəlir. Belə ki, 1-ci Qarabağ müharibəsindən sonra burada demək olar ki, hər şey dağıdılıb. Bir dənə belə ev qalmayıb. Bunu Vladimir reportajına başlayarkən deyib. İşğaldan azad olunduqdan sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin baş çəkdiyi məscidə də gedən rusiyalı jurnalist ölkə başçısının orada namaz qıldığı və məscidə verdiyi Quran barədə də danışıb. Koran привезенный им из Мекки. Сегодня мы застались здесь. Məsciddə çəkiliş edən zaman Azərbaycanlı qadının orada namaz qıldığını deyən Vladimir Ramenski onun da fikirlərini öyrənib. O vaxt mən uşaq idim. Nənəm həmişə məsciddə namaz qılardı. Bizə də namazı öyrədib. Bizim Qarabağ kimi sağalmaz yaramız var idi. Nəhayət bizim torpaqlarımız geri qayıtdı və yaramız sağaldı. Bizim şəhidlərimiz var, amma bizim bu yaramız məhz şəhidlərimizin sayəsində sağaldı. Bunu Azərbaycanlı qadın müsahibəsi zamanı deyib. Наша родина освобождена. Я счастлива, что этот день наступил. Ramenski Ağdam şəhərində məşhur fotoqraf Reza Degatinin 1992-ci ildə çəkdiyi fotoların səyyar sərgi təqdimatında da iştirak edib. O, İran əsilli fotoqrafın Ağdamın işğaldan əvvəlki illərdə çəkdiyi şəkillə şəhərin indiki vəziyyətini də müqayisə edib. Qarabağskaya vayni. Вот так он выглядит сейчас. От здания остался только фасад. Vladimir Ağdam Dövlət Dram Teatrı ilə yanaşı Çörək Muzeyinin də hansı vəziyyətdə olduğunu göstərib. Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyin gördüyü işə də toxunan rusiyalı jurnalist ərazilərin minalardan təmizlənmə prosesində istifadə olunan Bazena 5 markalı mexaniki mina təmizləyən maşından da danışıb. Для обнаружения взрывных устройств используют спецтехнику. Вот такая вот машина на гусеничном ходу. Reportajdan sonra Azərbaycan vətəndaşlarının yüksək patriotik ruha malik olduğunu deyən Vladimir Ramenski Ağdamın Qarabağ futbol klubunun da nəhayət evinə qayıdacağını vurğulayıb. Rusiyalı jurnalist sonda işğaldan azad olunmuş Füzuliyə yollanıb və döyüşdən sonra şəhərdəki mənzərəni nümayiş etdirib. Не то для журналистов, не то просто...